Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Rusiya martın 8-i Moskva vaxtı ilə saat 10:00-dan etibarən Kiyev, Kharkiv, Chernihiv, Sumi, Mariupoldan dincə halının çıxması üçün sükut rejimi elan edib. Bu barədə Rusiya humanitar yardım qurumunun məlumat yayır. Ukrayna daxili işlər nazirinin müavini Anton Giraşenko 2022-ci il fevralın 24-ündən Ukraynada kiminə yaxın rus əsgərinin əsiri götürüldüyünü bildirib. Qafqazinfo xəbər verir ki, bu barədə o rəsmi nəşrə açıqlamasında deyib. Komandirləri tərəfindən alındıqan rus əsgərləri əsir götürülüb. Onlara Ukrayna ilə döyüşəcəkləri barədə heç nə deməyiblər. Onlar hətta müstəqil ölkənin ərazisini işğal etdiklərini belə başa düşməyiblər deyə Giraşenko bildirib. Ukrayna və Rusiya arasında humanitar dəhlizlər məsələsi ilə bağlı danışıqlarda müsbət irəliləyiş var. Bu barədə Ukrayna prezidenti Vladimir Zelenskinin ofis rəhbərinin müxbiri Mikhail Padaryak bildirib. Danışıqların 3-cü raundu başa çatıb. Humanitar dəhlizlərin maddi-texniki təminatının yaxşılaşdırılmasında bəzi müsbət irəliləyişlər var. Atəşkəs və təhlükəsizlik zəmanətləri ilə yanaşı, nizamlamanın əsas siyasi bloku üzrə intensiv məsləhətləşmələr davam etdirilib, deyə Padaryak qeyd edib.